Cevze verin, ben de kadınlarımızı təbrik edeyim. Aha. Ben Azerbaycan kadınlarını təbrik eləmək için ayak üstü dururam. Ve demek istedim ki, birinci, Azerbaycanın bu cür güzelleşmesi, insanlarımızın, necə deyim, hüquq və azadlıqlarının korunması, belə gözəl şəraitdə yaşaması üçün canını verən, əməyini sərf edən Azərbaycanın birinci xanımı, xanım Mehriban Əliyevanı təbrik edirəm. Xanım Leyla Əliyevanı, Arzu Əliyevanı, Nərgiz xanımı təbrik edirəm. Hepimizin üzr istəyirəm. Buyurun, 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 buyurun. Şəhid analarımızın qarşısında baş əyirəm, əllərindən öpürəm. Onlar o igid qəhrəmanları yetişdiriblər. Yetişdiriblər həyata. Və eyni zamanda qazilərimizin, necə deyim, yenə anaların əllərindən Analarının, öpürəm. Bacılarının, nənələrinin. Bütün qadınlarımızın əllərindən öpürəm. Və ondan başqa qeyd eləmək istəyirəm ki, mənim, necə deyim, məni həddindən artıq sevən, üzünü görmədiyim, bilmədiyim, deməli, Azərbaycan Respublikası Vəkillər Kollegiyasının rəyasət heyətinin sədri Anar Bağırovun anasının əllərindən öpürəm. İlgiz, sənin ananı təbrik edirəm. Çox sağ olun. Kərvanə, sənin ananı təbrik edirəm. Bütün analarımız, tüm bacılarımız, tüm qızlarımız sağ olsun. Və bir şeyi də arzu edirəm. Üzr istəyirəm, bir də əl çalmağı biraz saxlayın. Və kişilərimizdən arzu edirəm. Əziz kişilərimiz, siz bizim həyatımız yoxdur. Amma sizdən xahiş edirəm. Bugün evlərinizə bir dənə güllən girin. Ona görə ki, siz bilin ki, qadınlarımız nə əziyyət çəkir, nə zülüm çəkir. Və siz o gül heç nə deyə o bir dənə gül. Amma siz o güllən girsiniz, onların ürəyi daha dönəcək. Var olun hamınız.